stolda ona mən maşın açarı bağışlamışam. Mənim yanımdan keçib bir kəlmə söz deyə bilməz. Bundan ötür özünü soxur ora. Sən xalqın cibinə nəyə girirsən ki? Ay Allah! Ay Allah! Əkiz sahib azım vardır. Qoş adadır. Qurbəndir. Qorbəndir. Bura çatanda yoldaşım yığdı məni. Sevinçdən ağrıya-ağrıya ki, bəs nəvən dünyaya gəldi. Baş sponsor Best Cow Kərəyağı. Sponsorlar Ulduz Şokolad Fabriki və Zeva Kağız Salfetləri.